Bugün Sevil Qadınlar Məclisinin sədri, SOS Uşaq Kəndləri Azərbaycan Assosiasiyasının fəxri prezidenti və bir sıra məşhur musiqilərin bəstəkarı Sevil xanım Əliyevanın doğum günüdür. Sevil Əliyeva ilk azərbaycanlı bəstəkardır ki, onun əsərləri ilə Azərbaycanın musiqisi dünya miqyaslı uğura imza atıb. Sevil Əliyeva 12 oktyabr 1955-ci ildə Bakıda anadan olub. 1961-1971-ci illərdə orta məktəbdə, eyni zamanda musiqi məktəbində təhsil alan Sevil Əliyeva 1971-1977-ci illərdə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Dili Şöbəsində təhsilini davam etdirib. Sevil Əliyeva 1977-1980-ci illərdə Moskva SSR Elmlər Akademiyası Şərqşünaslıq İnstitutunun aspiranturasında 1981-ci ildə elmi tədqiqatını uğurla başa çatdırıb, namizədlik disertasiyası müdafiə edən Sevil Əliyeva tarix elmləri namizədidir. 1986-cı ildən musiqi sahəsində fəaliyyətini davam etdirən Sevil Əliyeva həm də bir sıra mahnıların, o cümlədən anası, mərhum akademik Zərifə Əliyevaya həsr etdiyi ana elegiyasının müəllifidir. Kim 11-ci ilin noyabrında Moskvada Sevil Əliyevanın yeni, hələlik sonuncu musiqi albomu təqdim olunur. O, öz bəstələrindən ibarət instrumental albomunu mərhum valideynlərinin, atası Heydər Əliyevin və anası Zərifə Əliyevanın xatirəsinə həsr edib. Albom The Gallery of Sevil adlanır. Klasik və caz musiqilərinin toplandığı albomun ərsəyə gəlməsində Rusiya Simfonik Orkestri, dünyanın məşhur ifaçılarından Yuri Bashmet, görkəmli saksafon ifaçısı Igor Butman birliyi təşkil edib. Beləliklə, görkəmli bəstəkar Sevil xanım Əliyevanın musiqi albomunun işıq üzü görməsi ilə Azərbaycan musiqi mədəniyyəti daha bir dünya miqyaslı uğura imza atmış oldu. Sevil xanım Əliyeva ilk azərbaycanlı bəstəkardı ki, onun əsərləri MDB ölkələrinin mədəniyyəti tarixində özünə məxsus yer tutmuş Universal Music kimi dünya şöhrətli şirkət tərəfindən işıq üzü görüb. Əsərləri nəfis disk formasında hazırlanan görkəmli bəstəkar Sevil xanım Əliyevanın gözəl bəstələri musiqi duyumu olan hər kəsin ürəyinə yol tapıb.